Mən şarjı gələb getdi ayağa. Həmişə elə getdi. Getdi, getdi dana. İndi nə qarmaq istəyirsən, boşuna dön. Depresiya düşdüm, pis oldum. Buna bax, buna bax. Qanım canım qaraldım. Şeylə etdən. Da o getdi həmişə elə anasının yanına. Da o, anna idi. Mətiş. Mətiş, hə, mətiş. Tez unuturam. Biraz unutkan adamım. Mən həssas adamım, pis oluram. Ona görə pis olmamaq üçün deyirəm. Deliyana mənim xeyir duamı ver, evlənək. Dayı, xeyir duanı atam verəcək. Dayı, gəl. Qadəmləri mübarək. Üçün bəyərim. Bəs mən sənə ay oğul, hava yerə hər gün təhminə zahur kinosundan danışmırdım, ha? Anna, deməli zahur doğrudan mənim atam deyilmiş. Bəs onda bu kimdir? Muxtar? Yox. Bəs mənim atam kimdir? Qəssab? Yox. Arif? Yox. Ata, Arif dedi. Kimdir mənim atam, kimdir mənim atam? Spartak.